Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərində çox gözəl həyət evi təklifimiz var. İlk öncə sizi evin həyətində yerləşən sanitar qovşaqla tanış edək. Evin həyətində yerləşir ayrı-ayrılıqda sanitar qovşağı və camaşırxanası. Bu gözəl həyət evimiz 6 sot torpaq sahəsini içərisində inşa edilib, bir mərtəbəli, 5 otaqlıdır. Və burada sanitar qovşağı mətbəx otağı. Evin fundamenti beton qarkazlı, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Ev şəxsi tikili olduğu üçün həmçində və təmirində keyfiyyətli materiallardan istifadə edilib və zövqlə təmir olunub. Evin belə bir gözəl navesli həyəti var. Pəncərlərinə təmir pərmaklıqları quraşdırılıb. Evın əlavə olaraq yan hissəsində bağçalı həyəti də var. Qazı suyu, işığı daimidir, sənədi isə qubçadır. Evin özünün ümumi sahəsi isə 250 kvadrat metrdir. İndi isə sizi evin açıq həyəti ilə daha yaxından tanış edək. Bətim bu hissəsində yerləşir pisətqası, manqalnısı, suğubuzu. Müxtəlif növdə barverlər, meyvə ağacları və dekorativ ağacları var. Əziz izləyicilərimiz, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz və satışında sizlərə yardımçı ola bilərik. Daşınmaz əmlaklarınızın reklamını bizə həvalə edə bilərsiniz. Satışda hər növdə, hər zövqə, hər büdcəyə uyğun daşınmaz əmlaklarımız var. Villalar, həyət evləri, bina evləri, torpaq sahələri və obyektlər. MÜZİK Kanalımıza abunə olub bildirişləri açıb videolarımızı bəyənib paylaşmağı unutmayın. Əgər burada Böyük bir sovh yerləşir. İmmumilikdə göz oxşuyan çox gözəl bir həyət evidir. Həyət evi ilə bağlı hər hansı sualınız yaranarsa, ekranda gördüyünüz nömrəmizlə əlaqə yarada bilərsiniz. Suallarınız ətraflı şəkildə cavablandırılacaq. Biz evin dəhlizindəyik. Burda yerləşir belə bir yataq otağı. Çox zövqlə təmir olunub, tavan dizaynla işlənilib. Evin isitmə sistemi isə kombidir. Bu gözəl həyət evimiz ümumilikdə 4 yataq otağı, 1 qonaq otağı, 1 mətbəx, sanitar qovşağı və 2 geniş dəhlizdən ibarətdir. Və ikinci bir yataq otağı, burada da tavan dizaynla işlənilib. Qeyd etdiyim kimi, şəxsi tikili olduğu üçün tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilib. Və üçüncü bir yataq otağı. Bu yataq otağı da genişdir. Tavan dizaynlışdanlı Və sanitar qovşağı, sanitar qovşağının aksesuarları quraşdırılıb, hazırdır. Bu evin giriş hissəsində olan dəhlizdir. Və dəhlizdən keçib qonaq otağına adır. Qonaq otağı da genişdir. Tavan dizaynlaşdırılıb. aman ikinci dəhlizə girişdir. İkinci dəhliz də genişdir. İkinci dəhlizdən isə bir qonaq otağına, bir də mətbəxə keçidi var. 4-cü yataq otağı. Bu otaq da genişdir, tavan dizaynla işlənilib. Ümumilikdə çox gözəl kəz oxşayan bir həyət evidir. Burası isə evin mətbəxi yerləşir. Mətbəx mebeli quraşdırılmış hazırdır. Əziz izləyicilərimiz, evlə bağlı hər hansı sualınız yaranarsa, bizimlə əlaqə yarada bilərsiniz. Evin qiyməti haqqında ətraflı məlumat videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Dəyərli vaxtınızı ayırı videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.